Xocalı rayon polis şöbəsinin əməkdaşları xidməti ərazilərində keçirdikləri əməliyyat nəticəsində 6 ədəd müxtəlif adda odlu silah və 4500-dən çox patron tapılıb. Silahlar anonim zəng əsasında Coronboy rayonunun Yenikənd kəndi ərazisində dağlıq sahədə tapılıb. Coronboy rayonu Yenikənd kəndi ərazisində torpağa basılmış, üstü daşla örtülmüş ərazidə silah-susat aşkar vardır, silah-susat vardır. Dərhal əməliyyat qrupu hadisə yerinə çıxılmışdı. Hadisə yerindən bir ədəd 5.45 kalibirli AK-74 avtomatı, bir ədəd 7.62 kalibirli naqan tapançası, bir ədəd 7.62 kalibirli xaricdə istehsal olunmuş tapança, 3 ədəd 7.62 kalibirli 5 açılan tüfəngi, 4 ədəd avtomat sandığı, 1 ədəd süngü bıçaq, 50 ədəd 7.62 LPS patronu, 3240 ədəd 5.45 PS patronu, 273 ədəd 7.62 patronu aşkar edilərək götürülmüşdür. Tapılan silahların birinin Qarabağ müharibəsi vaxtından qaldığı ehtimal olunur. Silahlar ekspertizadan keçirildikdən sonra aidiyyatı qurumlara təhvil veriləcək.